Deməli dostlar, bu dəqiqə biz Çinin qərbində bir dənə bir şəhərdə restorandayıq. Bunlar bizim dostlarımızdır. Baba salam deyirik biz. Bu bizim dostumuzdur, dostu. Bu da ətrafımızdakı qovun dostlarıdır. Biz bu dəqiqə hal-hazırda gedirik bu restoranın kuknasını çəkməyə, yeməklərinə baxacaq. İndi hal-hazırda nə yeməklər var? Deməli, bunlar hazır olan ətlərdir. Bu gördüyümüz nə ətidir bilmirəm, amma hal-hazırda menüda nədir? Qurbağa əti qurtarmışdır. Yəni menüda qurbağa əti qurtarıb, deməli nə var burada? Bizim üçün maraqlı. Hətta burada belə bir şeylər də var. Göstərim sizə. Bu nədir bilmirəm, amma bunun canlı olan hissəsini indi sizə göstərəcəm mən. Burada təzə balıq var. Təzə balıq var, soyadır. Rus dilində krab deyirlər. Bu var. Bak, gördüm sonra var, belə bir şeylər var. Və menüda spağa var. İstəsən, spağanı kəsib yiyə bilərsən. Sonra, deməli, bax, qurbağa buradaydı, bu balıqlarla bərabər imiş, qurbağa tutarıb. Buradan bax, belə tutursan, yiyirsən, tuturlar setdə ilə, sipariş verirsən, həmən bişirə bilərsən. Yenə təkrar sizə tıspağanı göstərim. Baxın, tıspağa. Bu da aşçıdır, aşbazdır. Salam Azərbaycan. Salam Azərbaycan. Salam, salam. Salam Azərbaycan. Ha, belə işte. Bu nəsə, bu nədirsə bu tərpənir. İlbizdir, nədə bilmək oldu. Nəsə, buradakı yeməklərin heç birisini bizim yəni mətbəximizdə yoxdur. Bu balın qarnıdır. Balın qarnı oxşuyur. O bu bizim yeməkdir. Çolpadır. Özü də kənd çolpasıdır. Bərdədən bir gətirmişik. Bax belə işlər.